Əvvəlcə bu qlobal forum haqqında bir neçə kəlmə demək istəyirəm. Çünki Azərbaycan hakimiyyəti xeyli pul xərcləyərək müəyyən məlumatı az olan sadəlövh insanları aldatmaqla məşğuldur ki, güya hansısa çox uğurlu bir xarici siyasət aparır. Bilirsiniz, Azərbaycan hakimiyyəti o qədər imitasiyaya qapılıb ki, özünü aldatmağa qapılıb ki, indi artıq beynəlxalq siyasətdə də həmin imitasiya ilə və özünü aldatma ilə məşğuldur. Təsəvvür edin ki, özləri üçün məsələn cib müxalifəti yaradıblar, cib mediası yaradıblar, cib vətəndaş cəmiyyəti yaradıblar. İndi də özləri üçün həmin o tərzdə bir beynəlxalq strukturlar yaratmağa çalışırlar. Nədən ötürü? PR üçün sadəlövh insanları bu adam, bu hökumət heç bir halda siyasətində ağıllı, məlumatlı insanlara, savadlı insanlara istinad eləmir. O başa düşür ki, onları aldatmaq imkanına malik deyil. Amma az məlumatı olan insanlar ki var, yalnız Azərbaycan hakimiyyətinin təqdim elədiyi informasiyaları alan insanlar ki var, onları aldatmaqdan ötürü milyonlar, yüz milyonlar xərclənir PR yaratmağa ki, güya Azərbaycan çox böyük bir diplomatik iş aparır, az qala dünyanın artıq lider güc mərkəzlərindən biridir, bəzən utanmadan bunu deyirlər də belə. Amma əslində nə baş verir? Əslində, biraz əvvəl dedim, dünyanın əsas, real, bugün xəritələri cızan, siyasi qərarları verən, dövlətlərin taleyini həll edən güc mərkəzlərinin hamısını bizə qarşı qoyub, əvvəzində bizim başımızı nə ilə aldadır? Timur Leste, keçmiş ifadə ilə Şərqi Timur. Demək ki, uzaq İndoneziyanın qırağında coğrafiyanı ən yaxşı bilənlər güclə tapa bilər. Balaca 21-ci əsrdə yaranmış bir dövlət. Onun rəhbərlə görüşlə bizim başımızı qatırlar. Cibutinin Xarici İşlər Naziri ilə görüşlə bizim başımızı qatırlar. Onu da yenə yalnız xüsusi coğrafi bilikləri olanlar tapa biləcəklər bu balaca Afrika ölkəsini. Kubanın vitse prezidentini Azərbaycana gətirməklə bizim başımızı qatırlar. Eləcə də bu qəbildən olan qalanlarını bilirsiniz. Kimləri gətirirlər Azərbaycana, kimlərlə həmsöhbətlər, kimlərlə dünyanın taleyini həll edirlər. Bu şəkildə imitasiya özünü və xalqı aldatmaqdan başqa bir şey deyil. O cümlədən Avropa ölkələri ilə olan əlaqələrində hamısı neft-qaz üzərindən olan əlaqədir. Nəyə görə Avropada hansısa mühüm qərar qəbul olunanda Azərbaycanın strateji tərəfdaşlıq müqabiləsi bağladığı 9 Avropa ölkəsinin heç biri ortaya Azərbaycanın xeyrinə mövqə qoymur? Azərbaycan hakimiyyəti Azərbaycan dövlətini dünyanın mədəni sivil hissəsindən faktiki təcrid edib. İndi isə əsas hissə. Bir tərəfdən, əlbəttə ki, İlham Əliyevin bu bəyanatı pozitivdir ki, harda deməyindən asılı olmayaraq, Qarabağda yaşayan ermənilər Azərbaycan vətəndaşlığını qəbul edəndə daha yaxşı yaşayacaqlar. Yer gəlmişəm, mən şəxsən buna inanıram. Çünki mən yada salıram ki, vaxtı ilə Heydər Əliyevin vaxtında erməni milli azlığının Azərbaycanda nə qədər imtiyazlı yaşadığını, o cümlədən Bakıda yaşayan erməni millətinin təmsilçilərinin nə qədər imtiyazlı olduğunu xatırlayanda, mən indi inanıram ki, onlar doğrudan da Azərbaycanın vətəndaşlığını qəbul etsələr, indiki hökumət də əl üstündə gəzdirər həmin o erməni millətindən olan insanları. Amma mənim və sizin inanmağınız yetərli deyil. Gərək buna erməni tərəfi və ən əsasda dünya da inansın. Amma dünya baxır, əmələ baxır və bugünkü vəziyyətə baxır. Dünya, əlbəttə ki, indi İlham Əliyev bu bəyanatı verəndə ilk növbədə yəqin Azərbaycanın iqtisadi gücünə işarə edirdi ki, yəni biz indi neft qaz satan, Avropanın enerji təhlükəsizliyində rolu olan, 50 milyarddan artıq rezervi olan, iqtisadi cəhətdən güclü bir dövlətik və orada nədir? 30-40 min, olsun 100 min, tutaq ki, erməni kökənli vətəndaşımıza baxmaq bizim üçün heç bir şeydir. Onlar daha yaxşı yaşayacaqlar. Yəqin ki, ilk növbədə bu iqtisadi tərəfini qabartmaq istəyirdi. Amma həmin erməni də və bütün dünyadakılar da baxır ki, nə olsun ki, sənin neftin, qazın var, bacarığın yoxdur axı. İqtisadi azadlıq yoxdur axı. Və 2023-cü ilin yanvar ayında özünün verdiyi statistikaya görə Azərbaycanın ümumi daxili məhsulunda 1,5% azalma var. Həmin o acından ölən dediyin Ermənistanın ümumi daxili məhsulunda 10,5% artım var. Nə olsun ki, bizim rezervlərimiz çoxdur və offshore-lara daşınan
milyardlarımız çoxdur. Onun millətə nə dəxli var ki, Azərbaycanlılara bir dəxli olunmu ki, Erməniyə də dəxli olsun. Həmin erməni görür, açır baxır internet zamanıdır. Baxır görür ki, Ermənistanda orta aylıq əmək haqqı Azərbaycandan 100 dolların üzərində artıbdır. Yəni bəs bu cah-cəlal, bu qədər neft-qaz sərvəti sən demək xalq üçün deyilmiş ki. Deməli, Ermənistanda orta aylıq əmək haqqı, həm də onların orta aylıq əmək haqqı bizdəki kimi formalaşmır. Çünki bizdə sokarın işçiləri var, dövlət məmurlarının çox yüksək əmək haqqı var. Onlar bölüşür, bizim o 500 dollara yaxın əmək haqqımız o cür yaranır. Yoxsa kimdir burada Azərbaycanda orta statistik Azərbaycanlı 500 dollara yaxın orta aylıq əmək haqqı var? Yoxdur. Həmin o orta aylıq əmək haqqı bizdə statistikadır və həmin xarici şirkətlərdə işləyənlərin və dövlət məmurlarının özlərinin aldığı o çox minlik maaşların həmin o 300-400 manatlıq maaşlarla toplanıb bölünməsi nəticəsində çıxır. Amma Ermənistanda əsasən iqtisadi sərbəstlikdir və orta əmək haqqı da 600 dolların üzərindədir. Bunu görür erməni və bütün dünya. Sonra nəyə baxır? Sonra baxır ki, məsələn, Azərbaycanda bu qədər nefti, qazı, sərvəti olan, 50 milyard rezervi olan, bu gün də büdcəsində 2,6 milyard manat profisti olan Azərbaycanda şəhid ailələrinə, şəhidə görə, onun o el arasında qan pulu deyilir, yəni sığorta pulusu 6500 dollardır. Açır interneti baxır, 11 min manat, 6500 dollar. Baxır Ermənistanda nə qədədir? 10 milyon deməli onların öz pulları ilə və onu çevirəndə deməli mövcud kursla gəlir çıxır 25700 dollar. Yəni Azərbaycanda bizim həyatını itirmiş, şəhid olmuş hərbçiyə verdiyimiz müavinətin 4 mislini Ermənistan verir. Sonra yenə də araşdırır. Baxır görür ki, Azərbaycanda artıq pensiya yaşı qaldırılıb 65-ə. Bəs Ermənistanda 63-dür ki. Necə oldu bəs bu var dövlət, bu cah-cəlal? Onun nəyə görə bir xalqa dəxil olmadı? Baxın, yenə də araşdırmasını davam edir. Görür ki, Azərbaycanda heç uşaq pulu verilmir ki. Amma həmin o yenə də İlham Əliyevin acından ölən dediyi Ermənistanda da hətta o işğal altındakı Qarabağda da uşaq pulu verilir. Bütün bu parametrlərin hamısına baxır, mən daha hamısını sadalamayım. Baxır, görür ki, iqtisadi baxımdan Ermənistanda vəziyyət yaşamaq üçün heç də pis deyil. Korrupsiya Azərbaycanla müqayisə oluna bilməz. Monopoliya Azərbaycanla müqayisə oluna bilməz. Mənim sözümlə, sənin sözünlə yox, beynəlxalq hesabatlar var. Ona görə baxır. Oradan keçir siyasi vəziyyətə. Yaxşı, bu insanın yaşaması təkcə maddi resurslarla bağlı deyil ki, insanın yaşaması üçün onun azadlıqları, hüquqları olmalıdır. Baxır, görür ki, Azərbaycan ən son hesabatda siyasi hüquqların ən çox məhdudlaşdırıldığı dünyadakı 16 dövlətdən biridir. Və bizim qonşularımız kimdir, əziz həmvətənlər? Myanmar, Yəmən, Çin. Azərbaycan hakimiyyəti gəlsirib bizi belə bir vəziyyətə salıb. Bu dərəcədə məhdud. Azərbaycanda azad media yox. Azərbaycanda 1-2 müstəqil siyasi partiya qalıb, onu da nəğb eləməyə çalışır İlham Əliyev. Bunun hamısını erməni də görür, bütün dünya da görür. Azərbaycanda seçki keçirilmir. Azərbaycanda elə SSR-dən ayrılandan bir il sonradan bir ailənin hakimiyyəti qurulub və bir ailə idarə edir. Baxırlar ki, yaxşı, Ermənistanda neçə prezident başnazir gəlib gedib hesablayırlar. Hətta o işğal altında, o qondarma, onlara təbii ki dövlət demək olmaz. O qondarma işğal rejimi. Qarabağda o separatçılar neçə dəfə öz liderlərini dəyişiblər. Baxır ki, burada öz liderini dəyişə bilərsən. Amma Azərbaycanda o imkan da yoxdur. Yaxşı, sən o zaman Azərbaycanı cəlb edici eləyə bilərsən ki, əslində, belə bir söhbətin başlanmasını mən doğru sayıram. Belə bir söhbət başlanmalıdır. Bizim əslində real işimiz bu olmalıdır ki, Azərbaycanı doğrudan da cəlb edici göstərək. Amma Azərbaycan o zaman cəlb edici olacaq ki, həmin o zəngin sərvətlər hamısı bir qrup tərəfindən oğurlanmasın, daşınmasın, mənimsənilməsin. O sərvətlərdən Azərbaycan xalqına, sadə insanlara pay düşsün ki, sabah həmin o sıravi erməni də düşünsün ki, mənə də bu paydan düşəcək. Məsələn, yüksək pensiya alır Azərbaycanlılar, mən də yaşlaşmışam, bugün sabah pensiya yaşım çatacaq. Azərbaycanda pensiya, məsələn, Ermənistandan iki dəfə yüksəkdir. Gedim, mən də Azərbaycan vətəndaşlığı qəbulləyim, Azərbaycan pensiyası alım.
Azərbaycanda uşaq pulu məsələn Ermənistandan 3 dəfə artıbdır. Azərbaycan vətəndaşlığını qəbul edeyim, həyatım yaxşılaşsın. Azərbaycanda orta aylıq əmək haqqı məsələn Ermənistandan bu qədər artıbdır. Bunu yaratmaq lazımdır. Bunu Azərbaycanın sərvətlərindən xalqa pay düşməlidir. Azərbaycan vətəndaşları real olaraq Ermənistandan qat-qat yaxşı yaşamalıdır. Sosial-iqtisadi baxımından özünün hər kisinə də, işsizinə də, qocasına da, uşağına da Ermənistanda olduğundan qat-qat artıq pul verməlidir. Bugün yoxdur bunların, bütün bu göstəricilərin hamısında Ermənistan bizdən öndədir. Və tək bununla da bitmir məsələ. Bizim aramızda hər necə olsa da bugün indi hamımız sülhdən danışırıq, İlham Əliyev də danışır, biz də danışırıq. Artıq hamı yorulub vuruşmaqdan, savaşmaqdan sülh istəyirik. Amma ortada ciddi bir qan düşmənçiliyi var. O tərəfdə olan həmin o əks tərəfdəki, erməni tərəfdəki adamlar baxırlar ki, Azərbaycan tərəfində heç neyiniyiblər ki? Məsələn, indi mən neynəmişəm bu dövlət üçün? Cavan vaxtımda az çox ərazi bütövlüyünün müdafiəsi üçün çalışmışam. Milli azadlıq hərəkatında iştirak eləmişəm. Bütün ağlım kəsəndən Azərbaycan dövlətinə bacardığım qədər xidmət eləməyə çalışmışam. Mənə qarşı olan hökumətin bu münasibətini dünya və o cümlədən həmin o Azərbaycan vətəndaşlığını qəbul eləyim, eləməyim tərəddüdü içində olan erməni görmürmü? Yaxşı, bir halda ki, Əli Kərimli Milli Azadlıq Hərəkatında gənc yaşlarından iştirak eləyib. Torpaqların müdafiəsində gənc yaşlarından könüllü iştirak eləyib. Bütün həyatını Azərbaycan dövlətçiliyinin müdafiəsinə həsr eləyib. Sən bu günləri ona eləmədiyin zülüm qalmır. Ətrafından 40 nəfər adam həbs edirsən, ailə üzvlərini həbs edirsən, özünə aparıb işgəncə verirsən, dəfələrlə cinayət işi açmaqla təhdid edirsən, faktiki ev dustağı şəraitində saxlamışsan, 3 il tamam olur aprel ayının 13-də mənim internetimin kəsilməsinin. 17 ildir pasport vermirsən, 9 ildir qərargahımız partladılıb təzə qərargah götürməyə imkan vermirsən, ətrafımda müavinlərim, müşavirlərim, rəis heyət üzvləri, partiyanın fəalları, Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü olan müttəfiqlərim, hamını həbs edirsən və bunu erməni görür axı. Erməni bugün görür axı sənin həbsxanalarında yüzün üzərində siyasi məhbus var. Ermənistanda yoxdur axı siyasi məhbus anlayışı artıq xeyli müddətdir. Bunları aradan qaldırmalısan sən. Buna da azad media, sərbəst toplaşma azadlığı verməlisən insanlara. Sən öz vətəndaşına bunu vermirsən sən. Yəni, səninlə arasında nəinki qan düşmənçiliyi, ümumiyyətlə, heç bir düşmənçiliyi olmayan, sadəcə əks fikirdə olan, müxalif fikirdə olan vətəndaşlarına sən bu zülmü eləyirsənsə, ortada qan düşmənçiliyi olan insan necə inansın bizim müraciətlərimizə? Onun üçün ilk növbədə xalqınla barışmağı bacarmalısan sən. Hələ bu milli çoxluqla bir barış ki, milli azlığın da müəyyən təminatı olsun ki, mənə də müəyyən mənada insan kimi yanaşılacaq orada. Yəni, Azərbaycan hakimiyyəti bu başa düşməlidir ki, artıq situasiya dəyişib. Artıq situasiya dəyişib və Ermənistan Avropaya, dünyaya açılması ilə Rusiyanın forpostu rolundan imtina etməklə o rolu bizə ötürüb, özü dünyanın demokratik kəsiminə inteqrasiya eləməklə böyük bir mənəvi siyasi dəstək alıb, güc alıb. İndi onun müəyyən artıq seçimləri var və günü gündən bizimlə danışıqlardan mövqelərini sərtləşdirirlər. Baxarsınız, hələ belə də davam edəcək. Azərbaycan hakimiyyəti öz repressiv siyasətini davam elətdirdikcə, Azərbaycan hakimiyyəti Rusiyanın kölgəsi kimi davrandıqca, Azərbaycan hakimiyyəti bütün beynəlxalq hesabatlarda ən negativ göstəricilərə malik olduqca, Ermənistan tədricən öz mövqeyini gücləndirəcək, tələblərini bizə qarşı artıracaq. Azərbaycan hakimiyyəti nə etməlidir? Təcili bu prosesi durdurmalıdır. Necə? Xalqa doğru addım atmaqla. Bəsdir artıq. 30 il bu ölkənin sərvətlərinə şərksiz sahib olmuşuz. Bəs deyincə mənimsənilib bu ölkənin sərvətləri. Heç olmasa bundan sonra mənimsənilməsi. 30 il ərzində istədiyiniz şəkildə bu ölkənin müxalifətinə, vətəndaş cəmiyyətinə, azad mətbuatına divan tutmuşuz. Bəsdir, dünya dəyişir. Heç olmasa indi dayanmağı bacarın. Çünki bugün Azərbaycanda insan hüquq və azadlıqlarının tapdalanması, repressiya, korrupsiya, seçki saxtakarlığı birbaşa Azərbaycanın milli maraqlarına zərbiyə çevrilir. Bu artıq söz deyil, bu faktdır artıq. Bəli, siz nə qədər repressiv, korrupsiyoner siyasət aparırsınızsa, bizim rəqiblərimiz Ermənistan və Qarabağdakı separatçılar
mövqelərini daha da gücləndirirlər, dünyadan dəstəyini artırırlar və dünyanı öz ətraflarında bizə qarşı birləşdirirlər. Ona görə də hesab edirəm ki, İlham Əliyev doğrudan da Qarabağın Azərbaycana reinteqrasiyasını, yenidən qaynayıb qarışmasını, bizim vətəndaşlığımızı qəbul etməsini oradakı erməni əhalinin istəyirsə və problemin Azərbaycan konstitusiyası çərçivəsində həllini istəyirsə, ilk növbədə bugün hələ Azərbaycan qanunlarının şamil olunduğu, yəni hələ o Qarabağdan kənardakı digər böyük Azərbaycanda hüququn aliliyi istiqamətində addımlar atmalıdır. Ən azı repressiyaları dayandırmaq istiqamətində addımlar atılmalıdır. İslahatlar başlamalıdır ki, bizim dünyaya da, o cümlədən ermənilərə də deməyə sözümüz, təklifimiz olsun.